İl olmuş 2019. Masazır kəndinin yollarına baxın. Xarabaxana yollar. Hər gün evdən sapaqla çıx, sapaqla gəl. Nə getmək olur, nə gəlmək. Görürsən, bizə hakimiyyəti, yerli bələdiyyə orqanları, kənd soveti hara baxır. İki dəfə çağırmışam, gəlib elə baxıb çıxıb gediblər, yanından vədiyyə çıxıb gediblər. Amma ortada da heçsinə yox. Kanalizasiyanı çəkdik öz hesabımıza. Deyir, yollar düzəldim öz hesabımıza. Kasıb camaatda pul haradandır? Kasıb camaatda pulu haradan tapır, haradan düzəldir? Bu boyda məndə yox. Bir dəqiqə, siz bələdiyyənin icazəsi ilə gedib burada qazını taparsınız? Mən xəbər yox mənim. Kim qazdırır səni? Kim qazdırır buranı? Bax, bu bir bilir. Siz deyin də sizin rəhbərinizdir. Azər ilə Orxan qazdırıb liniyanı və bu xəttə Azər ilə Orxan qazdırır. Kimdir Azər? Siz bilirsiniz, Azər ilə Orxan qazdırır. Bəli, bilirik. Mən biləm ki, Azər ilə Orxandır. Mən Balakəndən gəlmişəm, bunlar Kərbəli. Sən başa düşdün mü, işçisən. Amma sadəcə olaraq, bunların içindəsə neçə vaxtı, bax, buradan o yana bu yollar qazılır. Yəni, 200 diametr, bu hətta 200 diametrli turbada deyir, bu daha çoxdur. Neçə diametr turbada bu? Bu 200-dü idi. 200 metr turba ilə kanalizasiya xətti çəkilir. Çox gözəl, mübarək olsun. Amma yollar bərbat haldadır. Yenidən bərpa olunmur. Cəmat palçığın içində qalıb. Bəs sən kətdən gəlmişsən, Balakəndən. Belə palçıq varmı? Gülün üstündə, yağış yağanda. Bilirsən mi burada nə olur? Orada necədir torpa? Amma Bakının mərkəzində biz bu əziyyəti, Məmmədəmir Rəsulzadə küçəsində biz bu əziyyəti çəkirik. Siz haranın sakinisiniz? Buranın sakinisiniz. Yəni, bunlar qazandı, siz necə fikirləşirsiniz? Bunun icranın, bələdiyyənin xəbəri yoxdur yəni. Yarım metrə yeri qazandı, hamı tökülüşür. Düzdür? Bir də sual verir ki, yenə mənim bağım, gəl sən. Bu yaşayışdan razısan mı? Onu izləyik, sağ olacağım. Mən sənə sual verirəm, yuxarı oxuranlar özlərinə razı. Bu da Baladiyə bizim Biləcəri qəsəbəsinə gələn avtobusdur. Hansı ki, marşrutka verilir, yol bərbat olduğundan. 2-3 ay bundan qabaq Masazır, avtovağzal Masazır yolunu çəkib göstərmişdik, əziz tamaşaçılar. Amma burada isə faktiki olaraq, o bizim özümüzün getdiyimiz yol bundan toya getməlidir, faktiki olaraq əsas yoldan. Bütün ara yolları, Masazın ara yollarını, hamını qazı bu vəziyyətə salıblar. Bütün ara yollar bu vəziyyətə. Bu da avtobusumuzdur, hansı ki, belə Masazarı teritoriyasına işləyir. Faktiki olaraq, Məmmədəmir Rəsulzadə küçəsinin, bu günləri ayın 7-si fevral 2019-cu ildir. Bax, hamısı yağış yağanda, palçıq şəklində, bax, hamısı bu vəziyyətdə olur. Sarı gildi, hətta yerimə qeyri mümkündür. Ötən həftə mən bir dənə bir maşın bura biraz qrabil tökülüb, bir də indi qabağı sizə göstərəcəm. Qalan bir şeylər heç birinə qrabil verilməyib. Asfalt çəkməkdən söhbət getmir, sadəcə qrabil tökülməlidir. İndi isə hal-hazırda bələdiyyənin sədrimiz Siyanfər müəllimi və bələdiyyənin icra nümayəndəsi Şahlar müəllimi gözləyirik. Bələdiyyənin özündə olmuşuq, gözləyirik ki, onlar gəlib, neysə indi həmin bu Orxan və Azər adında adam da, onlar da deyir ki, Mihbarə adlı bir xanım pulu verib çəkdirməlidir. Aha, aha! Aha, yanımda, da Karagülüba. Aha, halaboy. Damıştı tekeri yanımız. Halaboy. Kırt. Aha, bose. Ama duymuş o da. Gülübiş. Bağma lah qardaq, bir işləm olsun pədi balıqdır. Amma şükür baxıdı, zəqü pətəriyə, hala boy, bu yəni. Hala boy. Aha, yanım uyda. Aha, hala boy. Aha, qat. Hani zəriyə, hani zəriyə.